44 günlük vətən müharibəsində ordumuz bizə olanı geri qaytardı. İşğal dövründə ermənilər əzəli torpağımızda saxtakarlıq edib, bu yerləri özününkiləşdirməyə çalışıb. İndi bu torpaqların sahibi erməni saxtakarlığının izlərini məhv edir. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Komitəsi və Türkiyənin Formaps Bilgi Texnoloji şirkəti bu sahədə əməkdaşlığa başlayıb. 360 dərəcəli bu kameralı cihaz vasitəsilə işğaldan azad olunan ərazilərdəki yol və küçələrin 3D xəritəsi hazırlanır. Əmlak Məsələləri Dövlət Xidməti coğrafi məlumatların toplanılması, formalaşdırılması, eləcə də 3D xəritələrin hazırlanması istiqamətində fəaliyyət göstərən şirkətlə əməkdaşlığı nəticəsində bu ərazilərdə kadastr və ünvan reyestri işləri aparılır. Əldə olunan topoqrafik və geometrik məlumatlar bir sıra beynəlxalq saytlara inteqrasiya olunur. Bir sözlə, yaşayış məntəqələri və küçələrə verilən erməni adları tarixə qovuşaraq yenidən Azərbaycan adları ilə əvəzlənəcək. Biz bu adları, küçə isimlərinin hamısını təmənatsız olaraq Azərbaycan dilində öz əvəzlədik. Bundan başqa Qarabağda və Azərbaycan digər bölgələrində, özəlliklə Qarabağ ərazisində 3D modelləmə, 3D xəritə planlama işlərini, layihəsini davam etdiririk. 3D modelin ölçülərdə dəqiq olması həm tikinti sahələrinin, həm ağıllı kəndlərin, şəhər salmaların, planlamaların və tikintilərdə baş verilməyəcək xətanı minimum səviyyəsində indirməyə gətirib çıxarır. Prosesi tam yekunlaşdırmaq üçün bütün güclər səfərbər olunub. Artıq Şuşa və Zəfər yolunda bu işlər başa çatdırılıb. Növbəti hədəf isə Cəbrayıl, Zəngilan və Laçın rayonlarıdır. Avtomobillə hərəkəti mümkün olmayan bölgələrdə cihaz əvəzinə dron istifadə olunur. Bir neçə saniyə ərzində lidar cihazı vasitəsilə öz ətrafında olan milyonlarla nöqtə bulutları deyirik biz bu dataları. Nöqtə bulutlarını toplamaq olur. Bu nöqtə bulutlarından müxtəlif sahələrdə informasiya bazalarını yaratmaq olur. Biz çəkdiyimiz görüntülərə əsasən kontrol box dediyimiz öz datalarımız var. Oraya yerləşdirilir. Buradan sonra bu məlumatlar şirkətə ötürülür və şirkətdə kompüterlər vasitəsilə bu məlumatlar orada istehsal olunur, hazırlanır. Və bununla da Qarabağ üzrə topoqrafik və geometrik məlumatlar məşhur naviqasiya xidməti göstərən saytlara inteqrasiya olunub. Rəqsanə Nəzirova, Rüfət Əliyev, İTV Xəbər, Qubadlı.